bütün təşəkkürümü bildirirəm ki, bu ərzaq yardımını Samux rayonunun imkansız yoxsul ailələrinə maddi yardım göstərirlər. Kanal 13 olarak her zaman problemli insanların ihtiyaclarını işıqlandırmışıq ve xüsusilə bu karantin günlerinde ihtiyacı olan həmvətənlərimize yardım edilmemesiyle bağlı onlarla video yayarak memurlara öz vəzifə borclarını bir daha hatırlatmışıq. Lakin kanalımıza daimi sert tənqidi videolar göndererek yerli memurların öz başınalığını ifşa eden Samux rayon sakini Cavid Əliyev bu dəfə bizə təşəkkür videosu göndərib. Onun tənqidlərini efirə verdiyimiz kimi razılıq videosunda sizin diqqətinizə çatdırdıq. Videoda Samux rayonunda yaşayan az təminatlı ailələrə yardım göstərildiyi üçün Heydər Əliyev Fonduna və Samux rayon icra hakimiyyətinə təşəkkür edilir. Samux rayon icra hakimiyyəti tərəfindən imkansız yoxsul ailələrə sovqat gətirilibdi. Ərzaqla, yəni maddi yardım göstərilir. Və bu icra hakimiyyətinin işçiləridir. Və mən öz adımdan Samux rayon sakini olaraq Cavid Əliyev, Samux rayon icra başçısı Ali Qocayevə və Samux rayon icra hakimiyyətinin işçilərinə öz təşəkkürümü bildirirəm ki, bu ərzaq yardımını Samux rayonunun imkansız yoxsul ailələrinə maddi yardım göstərirlər. Çox təşəkkür edirəm ki, yəni bu karantin dövründə imkansız ailələrə bu maddi yardım göstərilir.